Bura əslində çox simvolik yerdir. 2017-ci ilin martın 2-si burada mən çıxışım zamanı bildirmişdim ki, əslində Elmar Hüseynovun qatilləri kimlərdir? Martın 3-ü mənim həbsim baş verdi. Martın 2-sində Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun ölümündən 18 il ötür. Elmar Hüseynov 2005-ci ildə evinin pləkənində qətlə yetirilib. İstintaq bildirib ki, jurnalistə tapancadan 7 güllə açılıb. Qətl edilməsinin 18-ci ilində vətəndaş cəmiyyəti nümayəndələri onun məzarını ziyarət edib. Onlar bildirib ki, ölümündən sonra Prezident İlham Əliyev Elmarın qatilləri bir həftəyə tapılacaq vədlərini versə də, üstündən 18 il keçməsinə baxmayaraq qətlin sifarişçiləri tapılmayıb. Biz hər dəfə burada öz arzularımızı, istəklərimizi bildirmişik ki, yaxın vaxtlarda Azərbaycanda vəziyyət dəyişəcək, Azərbaycanda demokratik azadlıqlar təmin ediləcək, Elmar Hüseynovun qatilləri tapılacaq, onlar məsuliyyətə cəlb olunacaq. Ancaq hər şeydən görünür ki, bu hakimiyyət dəyişməmiş Azərbaycanda heç bir hüquqların bərpa olunmasına ümid yoxdur. Və heç şübhəsiz ki, Elmar Hüseynovun qatilləri də məhz bugünkü hakimiyyətin hakimiyyətdə olmadığı dövrdə müəyyənləşəcək, aşkarlanacaq və cəzalarına çatacaqlar. Azad sözün qurbanı oldu, avtoritarizmin hədəfinə gəldi. Bir neçə dəfə prokurorluğa müraciət etdik Elmar Hüseynovun qətlinin araşdırılmasının vəziyyəti ilə bağlı. Əgər xatırlayırsınızsa, İlham Əliyev həmin devirdə bəyan etmişdi ki, bu qətli törədənlər çox qısa zamanda öz cəzalarını alacaqlar, amma 18 il keçir üstündən hələ də o adamlardan xəbər yoxdur və yəqin ki, xatırlayırsınız, o vaxt bir jurnalist araşdırma komissiyası yaradılmışdı. O komissiyanın üzvləri gedib Elmarın qatillərin tapdığı halda Azərbaycan hüquq mühafizə orqanları indiyə qədər deməli bu qətlin üstün aça bilməmişlər. Monitor jurnalı davamlı olaraq hakimiyyətə qarşı kəskin tənqidi mövqe tutub. Elmar Hüseynov qətlindən öncə Azərbaycan hakimiyyəti tərəfindən hədələrə və təzyiqlərə məruz qaldığını açıqlayıb.